Hər kəsə salam. Kanalıma və yeni bir videoma xoş gəlmisiz hər biriniz. Gəlmişəm bağa bu günlərim. Lapaqğa gətirmişəm özüm nə, kleyonka götürmüşəm. İndi deyirsiz bunu neyindirsiz. Baxın burada nar ağacımız var bir dənə balaca. Bunu qaynanam gil gələndə Azərbaycandan gətirmişdilər. Qələmini gətirmişdilər, çox uydu. Əktik hamısını, amma bir dənəsi güyərdi bunun. İndi deyillər ki, burda nar bu soyuqda bu şaxtada da qalmaz. Bunu nenəmək lazımdır, üzərini örtmək lazımdır. Biz də belə bir şey düzəltmişik. İndi bunların ağacını salacam bunu içərisinə, üzərində klyonka ilə örtəcəm ki, şaxtadan saxlayıb qoruya bilək bunu. İnşallah ki, saxlaya bilə. Deyər, əgər üzərini büküb saxlaya bilsəsəz, buranın havasına da belə deyim, uyğunlaşsa, sonra Yaxşı olacaqdır. Uyğunlaşdıra bilsək, saxlaya bilsək yaxşı olacaqdır. İndi gəlmişəm ki, narın üzərini örtüm. Hər gün deyirəm, yadımdan çıxır, unuduram, qalır. Çünki baxıram, qonşularımızda nəsə bir-iki ağac var, onların üzərini püküblər, niyə püküblər bilmədim, nə ağacdır amma ki, baxıram ki, onlar da püküblər üzərinə. Mən həmişə bağ-bağçanı çəkəndə bir dənə izləyicim var, o da Rusiya da yaşayır. Yazır ki, "Azərbaycanı gətirmisən Rusiya-ya. Hər bir şey var da bağda, bağçada. Bir cənnar ağacımız yox idi, onu da əkmişik. İnşallah bu il soyuqdan saxlaya bilsək, gələcəyi yaxşı olacaq, böyüyəcəkdir." aldım. İndi bunun hissəsini qazıb bunu birəs torpağa salacam ki, əsas kök hissəsini şaxda tutmasın. İnşallah ki kökünü zədələmərəm. хаттв эле газаа билээмэд тедэм чыгавм рахат gözəltdim beləcə. Bucur saldım bunun içərinə. Qıraqların da aşağı hissəsində biraz da torpağa basdırdım ki, aşağıdan soyuq şaqdı tutmasın. İndi isə nə edəcəm? Bir dənə belə klonka var. Bunu indi bu üzərindən belə keçirib üzərini örtəcəm. Hava yaxşı olanda üzərini açaram. Soyuq olanda da üzəri örtülü qalar. belə örtdüm. İstəmirəm hələ bağlayım çünki hava yaxşıdır. Əgər hava soyuq olsa, aşağı hissəsindən də belə bağlayaram, nə ilənsə iplə falan. Bunu da bağladım. Burada da gül toxumları ilə güyərib çıxıb ki, buna baxın, hələ heç əksəm bu cür güyərib çıxmazdı da hamsa hər yerdə gül toxumudur. Hər yerdə nə tərdə güyəriblər. Bu da mənim parnikim. Hava yaxşı idi. Açdım ki bir az hava alsınlar. Adi tərəni də üzərinə örtmüşəm. Hələ bağımı, bağçamı təmizliyini tam bitirməmişəm. Yarısı burada durur. Çünki burada yarpaq var. Bunları hamısını yığıb bir yerə yandıracam. Ay, ya bu niyə burdan düşübdü külənkası? Üzərinə açmışam adi tərəmində. Hava fürsündə bu şey nişək böyüyübdü. Çoxdan örtmüşəm. Axırıncı dəfə sizə vlog çəkəndə ki, örtəcəm üstünü elə 10 səhərsə örtdüm. Çox o gündən də bu günə hava yaxşıdır də. İsti olubdur, tez böyüyüblər. Bu da qonşularımızın parnikləridir. İndi istirəm ki bu güldən yığım. Ols burada qalıbdı, həyfdi. Aparım. baladc gül danımın içerisine koyayım kəşin göründü. Elə neçə vaxtı deyirdim ki, yığıb gətirib artıq güllərin rəngi bir az solanı da var içərisində. Neçə vaxtı deyirdim ki, yığıb gətirib bir az güldan da saxlayacam. Elə unudurdum, yığırmırdım. Qalsın burada. İndi isə şirniyyat hazırlayıram. Sizə bir kətə resepti verəcəm ki, çox gözəl bir kətə reseptidir. Burda biraz yağ götürmüşəm. Yağı tam əritməmişəm. Biraz yumşaldı. Bəsdir. Yarı stəkan yağdır. Yarı stəkan şəkər tozu. Üzərimə bir ədəd yumurta. Bir çörək qaşığı mayayla və dəram. vanelin əlavə edirəm. Bu unları yaxşıca qarışdırıram. Yaxşı qarışdırdım. Daha sonra üzərinə 1 stəkan yarım süd əlavə edirəm. Bu 1 stəkan, bu da yarım stəkan. Onda qeyd etdim ki, süd birə soyuq olmamalıdır. və sonra üzərinə un əlavə edirəm. 2 stəkan un əlavə etmişəm. Bu da 3-cü stəkandır. Az, az əlavə edib xəmiri yoğurmağa başlayıram. Xəmirim artıq hazırdır. Bu cür yup yumşaq xəmir alınır. Məndə 5 stəkan undan istifadə elədim. Resepti açıq ə, ətraflı yazacağam yorumlara sabitləyəcəm. Kim istəsə oradan resepti götürə bilər. Birdən olar ki, unudaram, resepti yazmaram. Yazıb Yad masalarsız, resepti yazaram bura. Kim istəsə resepti ətraflı baxıb götürə bilər. Çox gözəl, yumşaq xəmir alınır. Bu xəmiri indi bir pinqvin torbasının içərisinə yerləşdirib, bu qaydada soyuducuda 40 dəqiqə gözlədəcəm sə yani soyuducunun adi gözündə, buzduq gözündə yox. 40 dəqiqə gözlədəcəm. Xəmirim soyuducuda dinlənsin. Mən də ona kimi içliyini hazırlayım. İçlik üçün bizə 3 üç stəkan çəkilmiş quz lazımdır. Mənim içliyim hazırdı. Soyuducuda saxlayırdım bucür. İndi şirniyyatlarda istifadə edirəm. Bir stəkan töküyəm. İndi 2 stəkan da əlavə edirəm. ikinci stekan bu da üçüncü stekan 100 gram yağ alav edirəm Yarı stekan süt əlavə Bir stəkanda şəkər tozu əlavə etmişəm, amma ki unutmuşam, onu çəkməmişəm. İçliyim də artıq hazırdır. Zövqə görə istəsəniz hil də əlavə edə bilərsiniz. Mən biraz da hil əlavə etdim. Yəni hil zövqə görədir. İstəsəz əlavə edə bilərsiniz, etməyə də bilərsiniz. Artıq 40 dəqiqə keçdi. Xəmirimi çağırdım. Xəmiri kisə ayıracam. ayırdım xəmirin bir hissəsini yuxarı çıxıram bez yuqarıdan belə əlimizlə genişlədirik. Bu şəkildə geniş açıram yuqanı. Özüm belə göstərdim ki, dəqiq yaxşı görəsiniz, çünki kameranı uzaqdan çəkəndə yaxşı görünmürdü. İndi isə hazırladığım bu içlikdən çərsinə ləb edirəm hazırladığım içliyi də xəmirdə iki hissəyə ayırıram da, belə deyim. Yaxşıcı hər bir tərəfinə çəkirəm içlikdən. hədir tərəfinə çəkdim. İndi isə bu şəkildə bükürəm. Bu qaydədə tükdüm. İndi isə bunu kartof kəsəndən kətap formasında kəsərəm. Mən kəsdikcə soba listinə yerləşdirirəm ki sonra götürmək asan olsun. 1-ci kündəm artıq hazırdır, açdım, içliyini yerləşdirdim. Bu qaydada kəsdim. Həmişə kündə tutanda birini kiçik tuturam, birini böyük tuturam, heç vaxt kündəni eyni qaydada tutmuram. İndi içliyini ayırmışam. Birinin içliyini çox ayırmışam, birinin yenə az ayırmışam. Bir kündəni kiçik tutmuşam, bir kündəni böyük tutmuşam. Nə etsəm alınmır. Həmişə biri böyük olur, biri kiçik olur. İndi bu da. Bunun kündəsini birini böyük tutmuşdum, bunu kiçik tutmuşam. üzerinə də yumurtanın sarısını çəkib göndərəcəm 180 dərəcədə bişməyə. Sobanı da əvvəlcədən taxmışam, ısınır. Yumurtanın sarısını da üzərdən çəkdim, indi qoyuram bişməyə. Artıq bişibdir, hazırdır. Görününcə gözəl görünür, görününcə gözəl görünür. Həm görünüşü, həm dadı superdir də, da super. Həqiqətən çox gözəl, dadlı, ləzzətli, möhtəşəm bir kətə reseptidir bu. Həm bulka yumşaqlığı bulkaya oxşuyur, dadı, görünüşü də kətəyə oxşuyur. İkisi bir aradadır indi avaş avaş bunları çıxardım. İndi deyirsiz ki, bu padnusun içərisindəkilər nədir? Süd əlav etmişdim içliyinə. O süddü belə tökülüb qıraqlarına. Heç nə olmaz. Əsas odur ki, kətəmiz qəşəng yanılıbdı. Hamı şəpişirəndə yağlı kağız sərirdim. Bu dəfə yağlı kağızım bitmişdi deyə yağlı kağız sərmədim. Yağlı kağız sərəndə padnusuq çıxasıb bu qaydada olmur. Görününcə gözəl görünür. Görünüşü gözəl, dadı ləzzətdir, yup yumşaq, pambıq kimi kətə reseptimdir hazırlıyacaq hər bir kəs edanmış olsun. Allah hər bir kəsində ruzusunu bolbol eləsin. Canınız sağaləsın inşallah. Bu günlük də məndən bu qədər olsun. Sağ olun. Allah hamanət olun. İnşallah gələn bir videolarda görüşməyə ümidlə. Sağ olun. Hələlik.